Vətən müharibəsində qələbədən sonra yeni hakimiyyət quruculuğu, konsessiyon islahatlar və 1-ci Qarabağ savaşı dövrünün idarəçilik mirasının ləğvi daha da sürətləndi. 90-cı illərdə müxtar dövlətə çevrilən Naxçıvanın o vaxtki statusu zamanın tələbi idi, lakin indi qələbədən sonra bütün ərazi vahidləri qanunverici orqan üzərindən deyil, ali icra hakiməti tərəfindən birbaşa yönləndirilməlidir. Ulu öndər Heydər Əliyev Naxçıvanı xilas etdi. Çətin günlərdə qrup möhkəmləndirdi. Lakin zəfərdən sonra mərkəzi dövlət orqanları ilə paralel nazirliklərin, komitələrin və nəhayət əlahiddə ordu birləşməsinin paytaxt Bakıdan sahəvi qurumlardan idarə olunması bir tərəfdən haqqında söz açılan Qars müqaviləsini gücləndirməklə yanaşı, eyni zamanda çevikliyi, şəffaflığı və hesabatlığı da təmin edəcəkdir. Naxçıvan Ali Məclisinin ləğvi isə yalnız konstitusiya dəyişikliklərlə mümkündür. Prezidentin institusional və kadr dəyişiklikləri xalqımız tərəfindən rəğbətlə qarşılanır. Çünki bütün hakimiyyət qollarını və uçqarları əhatə eləyir. Göründüyü kimi, xüsusi nümayəndəlik institutu işğaldan azad olan torpaqların hüdudlarını aşır, ölkəmizin bütün coğrafiyasına tətbiq olunmaqla Azərbaycanın etnik, milli, ərazi və işğal faktoru ilə parçalayan çoxəsrlik tarixin mənfi ənənələrini aradan qaldırır. İndi Növbəxan kəndinə Bu arada Hüsnü nümayəndəliyinusun yaradılması 300-lər ərzində İran'dan, Rusiyadan və Qərbdən qərarlar gözləyən yerli erməni əhalisini konstitusiya və qanunlara tabe olmağa, düşmənçiliyə son qoymağa imkan verəcəkdir. Əgər bir vaxtlar Robert Kaçaryan və Ser Sarkisyan Qarabağdan Ermənistan'a prezidentliyə gətirdilərsə, indi erməni toplumunun özünə kənardan rəhbər gətirməsi xilas yolu ola bilməz. Qarabağın xoşbəxt gələcəyi yalnız Azərbaycanla bağlıdır. İndi Bakı Xan kəndi, İravan, Təbrizdə yaşayan milyonlarla insanın ümid yeridir. Ona görə də siyasi islahatlar dövlətimizin mövqeyini gücləndirir. Bir vaxtlar keçmiş Sovet məkanına nümunə kimi göstərilən Saqaşvilinin son taleyi sübut edir ki, totalitarizmdən demokratiyaya keçid və sabit oturmuş dövlət modeli inqilabı yollarla deyil, məhz prezident İlham Əliyevin tədrici konsepsiyası və kursu ilə mümkündür. İndi dünyanın bölüşdürülməsi və mürəkkəb çağırışlar şəraitində idarəçilik sistemimiz çevik şəkildə dəyişir. Yeni məmurlar və elita üçün gözəşsizlik, hesabatlıq, sərt tələblər önə çıxır. Xüsusi kasta və imtiyazlı təbəqə, haliqarxiyanın idarəçiliyi ilə çolğalaşması kimi məfhumlar ortadan qalxır. Azərbaycan təkcə coğrafi cəhətdən deyil, həm də hüquqi, siyasi və idarəçilik baxımından bütövləşir. Milli məclis bütün gücü və resursları ilə parlament üzvləri ilə birgə hüquqi, siyasi islahatların önündə gedir. İnanırıq ki, Qərbi Azərbaycan torpaqlarına dinç qaydışı yeni milli ideologiya kimi irəli sürən Prezident Ilham Əliyevin rəhbərliyi altında Xan kəndində keçiriləcək seçkilər, formalaşacaq qanun idarəçilik strukturları da ərazi bütövlüyündən siyasi öhdəlik bütövlüyə keçidi başa çatdıracaqdır. Xalqımızın çox əsrlik tarixində yalnız indi həm cənubun, həm şimalın, həm şərqin, həm də qərbün bütün dünyə Azərbaycanların tək bir lideri var.